Фариз Мехтиев тәкъдим итә. Axşamınız xeyir olsun. Çox hörmətli saz söz həvəskarları. Bugün mənim adımı deyib gələn və mənim sənətçi dostlarımın adını deyib gələn bütün tamaşaçıların qarşısında mən baş əyirəm. Sizlərə uzun ömür, can sağlığı, xoşbəxtlik arzulayıram. Allah razı olsun. Mən xalqımın aşığıyam. Demərəm ki, yorulmuşam. Həqiqətin cövhərindən, məhəbbətdən yoğrulmuşam. Gör nələr var harayımda, təcnisimdə, gəraylımda, Dədə Qorqud boylarında axıb-axıb durulmuşam. Xatun, eşqin tükənməzdi. Söz vüqarın yenilməzdi, zirvələrdən inilməzdi. Çünki elə vurulmuşam, çünki sizə vurulmuşam.
Aşık şair yaşa desek olsun.